Salam, değerli Azerbaycanlılar, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayev. İlham Əliyev, nə oldu? Nə oldu da? Bəs deyirdin ki, status cəhənnəmə getdi. Heç kim tanımayacaq. Gördün Fransa necə tanıdı? Hə? Gördün Fransa necə Dağlı Qarabağ tanıdı? Ha, gəlir keçir səni xəyanətliyinə. Birinci xəyanəti onda elədin ki, həmən müqaviləyə qol çəkdin və Rus sülh məramları Qarabağa girdi. Bu sənin birinci xəyanətin. İkinci xəyanətin gedib Fransada arvadın döşünə order taxanda elətdirmisən. Orada kiliseler remont elətdirmişsən, oteller almışsan, hamısı neyin hesabına? Azerbaycan xalqının pulunun hesabına. Xəzinədən oğurlamışsan. Çünki xainsən. Çünki vətəni sevmirsən. Qanun bizim qanımızdan deyil. Azerbaycanlı deyilsən sən. Bəs neyə görə bugünləri həmən o arvadın aldığı medalı aparıp Macron'un başına çırpmırsan, ha? Öz səfirivi geri çağırtdırmırsan, niye? Çünkü cesaretin çatmır. Çünkü ona ürey lazımdı. Ama üreyin yoktu. Sen Rus'un köləsisən. Xankəndi aeroportunu vurmadın. Qəsdən vurmadın. İndi isə Fransadan Xankəndiyə, Xankəndindən Fransaya, Moskvaya reyslər açılır. Gözün aydın, istədiyi və çatdın. Qohum-əqrəbələrin artıq Fransaya, Parisə rahat uçacaqlar. Yəni qohum-əqrəbələri bir dörd dənə də rayon olsa verdin. Çünki sənin babam orada şəhid olmayıb. Sənin ailə önündən orada heç kim iştirak eləməyib. Elə də ətrafın. Bəs bu necə qələbə oldu? Bir çoxları yazacaq burada şəhərlərdə ki, Ağdam aldıq, Kəlbəcəri aldıq, Beskraska bir dənə gülləsiz. Mən razı, əla. Yaxşı, bax, oturaq fikirləşək. Şuşanı almışdı, Xankəndiyə girmişdi, Xocavənddə də əsgərlərimiz var idi. Hə? Ağdam olsun da mühasirədə idi. Ya da Laçın da olsun, Laçın da əlimizdə idi. Bu satqınçılıq nəyə lazım idi? Və bümləri o qələbə bayramını qeyd eləyənlər var ha. Onlar bilirsinizmi? Ya anlamırlar ki, nə baş verir. Ya da dibildilər. Hamısına aid deyil də, təbii ki. Amma bir çoxu var ki, anlaya-anlaya sadəcə İlham Əliyevə, YAP rejiminə yaltaqlanması üçün kommentlərdə bizi söyür. Mən heç kimi söymürəm ki. Söyməyə də fikrim yoxdur. Amma gəlinən analiz eləyində bu necə qələb olur axı? Əskərimiz tarix yazır, ordumuz tarix yazır. Qanımızla, canımızla şəhid verə-verə gedirik ora. Şuşanı əlbəyaxa döyüşlə düşməndən azad edirik. Əskərlərimiz Xankəndiyə girir, Xocavəndə girir. İlham Əliyev Putini yuxuda gördüyü qətnaməni imzalayır. Sülh məramlılar həmən dəqiqə Qarabağa daxil olur. Bəs bu oyun deyil. Bəs bu oyun deyil, əziz Azərbaycanlılar. O trollar ki var, onlar İlham Əliyevin tulalarıdır. Çünki onların ailəsində bir dənə də şəhid yoxdur. Bir dənə də yaralı əsgər yoxdur. Qazi yoxdur. Ona görə onlar tulalıq edirlər burada. Amma İlham Əliyev gedib yalandan Farmozonluq edib Ağdam məscidində divarı öpməklə deyil. Ay kapir.
Ay imansız. Sənin əgər müsəlmana və müsəlman xalqına, azərbaycanlılara hörmətin olsaydı, sən bir dənə də siyasi məhbus saxlamazdın Azərbaycanda. Günahsız insanlar türmədə yatmazdı, işkəncələr altında olmazdı, azad söz deyən insanları tutub türmələrə atmazdın, haqqı deyən insanları əzməzdin, tapdalamazdı. Sən o qədər günah eləmirsən ki, sən elə gedib əlvə Quran da alırsan. Ay o Quran vursun səni. Ay o Quran çarpsın səni. Bəs bu qədər şəhid vermişik. Bəs bu tökülən qanlar nəyə lazım idi? Əgər bu müqavilə ilə hamısı hazır idisə. Paşinyanı burnuna duzlu su qoydun. Əcəb elədin. Almanın başqa bir yolundan da qoya bilərdiniz. Gəlib Rusun, Putinin əmri ilə hərəkət eləyəsən, indi Azərbaycanın suverenliyi hansı vəziyyətdədir, müstəqilliyi hansı vəziyyətdədir? Hə? 5 ilə Rus çıxmayacaq oradan. Bunu adım kimi əminəm. 5 ilə Rus Qarabağı tərk eləməyəcək. Gəldik, çöktü Qarabağa, arzusuna çatdı. O yan bu yan eləsən Azərbaycan əllərindədir. İndi diginə kimdir xain? Kim vətənə xəyanət eləyib? Bizmi yoxsa sən İlham Əliyev yap rejimi Azərbaycan xalqına xəyanət eləyib? Xalq hələ qələbə sevincini yaşayır. Yaşayın. Öz işinizdir. Amma vaxt gələcək. Siz göz yaş tökəndə, sizi qıranda onda deməyin ki, vay, bu nə iş idi başımıza gəldi. Bax, ayıldırıq sizi, ayılın. Nə qədər gec deyil, ayılın. Rusdan qutarın. Rusa yaltaqlıq eləməyin. Rus bizim düşmənimiz olub. Əsrlər boyu. Bunu deyirəm ki, beyninizin bir küncünə yazasınız. Nə tez unutdunuz 20 yanvar faciəsini, Xocalı soyqırımını, hə? Nə tez unutdunuz, nə tər xalq olduq biz, necə özümüzə hörmət eləməyən bir xalq olduq biz, hamısına aid deyil, hansı ki, bugün əl açıb oynayırsınız, ha? Bax, onlara aiddir. Rusun gəlməyinə sevinənlər var, ha? Elə bir atası gəlib, babası gəlib, bax, onlara aiddir. Nəyə sevinirsən? Hə? Rus səhməramlıları ermənilərlə çaşqaloşqadır bu dağa. Ermənilər onları karmit eləyəcək, sabah bir dənə trişi qoyacaq. Rus hər şeydə var. Bütün texnikalarda, bazalarda yerləşdirirlər artıq orada. Qoyacaq, bizim balalarımız yenə də şəhid olacaq. Yenə də Azərbaycan gənci şəhid olacaq. Amma siz əl açıb oynayırsınız. İlham Əliyev. Kəlbəcərin deyirsən ki, getməsində Ağacəbənin müsavatın əli olub. Utanmırsan sən. Atun verdiyi torpaqlar da, hə, Atun adını niyə çəkmədin? Niyə görə büyümləri Qazaxın 7 rayonu hələ də erməni işğalındadır? Niyə o məsələ toxunulmur? Bəlkəm yalan danışıram mən. Bəlkəm şəhər atıram mən sənə. Hə? Aynan kör. Ayıbdır, ayıbdır. Azərbaycan xalqını barmağında oynanırsan. Bu Avropadan daha açıq çılpaq görsənir. Mənim hələ, belə deyim də, başım qarışıqdır, mən o qədər də hələ baxmıram. Amma o qədər açıq çılpaqlığı ilə görsənir ki, sən bu xalqı necə aldadırsan. Sən büyümləri Ağdamı bir gülləsiz almışsan, Kəlbəcəri almışsan. Əla, yaxşı. Amma sən o ruslara deyə bilmirdin ki, həmən o dığalar Kəlbəcəri od vurub otlayanda niyə sülh məramlılar icazə verirdi onlara? Hə? Niyə icazə verirdi? Çünki Rus onlarla əlbirdi. Rus
onların böyük qardaşıdır. Amma biz Rusun düşmənik. Azərbaycanlılar və Azərbaycan xalqı. Eləcə də türk xalqı. Biz Rusun düşmənik. Biz Rusa heç vaxt qardaş ola bilmərik. Onlar da bizə. Bunu deyirəm, ayılın. Ayılın, əziz Azərbaycanlılar. Bu videonu izləyirsiniz və paylaşın. Paylaşın ki, hər kəs izləsin. Hər kəs bilsin ki, İlham Əliyev xaindir. İlham Əliyev, cürətin varsa, apar Makronun təpəsinə o arvadının döşünə taxdığın medal var idi, onu çırp onun başına və Fransa ilə bütün əlaqələri bükəs. Çünki Fransa Dağlıq Qarabağın belə deyək də statusunu tanıyıb. Sabah da Belçikada çıxarılacaq. Və bu artıq proses başlayıb. Buna sərt cavab vermək lazımdır. Yalandan orada boş-boş danışma ki nə. Və xalqı da aldatma, çaşdırma xalqı. Minnətdaram hər birinizə. Təşəkkür edirəm. Videonu bəyənin və kanalımıza abunə olun. Sağ olun.